Bu günlərdə bizim əməkdaşlar yenə də öz növbəsini gözləyir. Azər, nə deyirsən? Təqdimat edin bizim peşəkarı, yoxsa sən nə deyirsən? İsmayla fayda var. Aha, fayda var gələcək İsmayımızın təqdimatında. Gəlin görək, bu səfər nəyin faydası var. Ümumiyyətlə, adətən körpəlikdən bizə, uşaqlarımıza və bizi köklə bəsləyiblər. Şəxsən mən kökü sevmirəm, ümumiyyətlə sevmirəm. Amma İsmayılın fayda varını izlədikdən sonra bir balaca bu məsələ ilə bağlı düşünmək istəyirəm ki, siz görün kök insan orqanizmi üçün nə qədər faydalıdır. Çoxları bu tərəvəzi təbii vitamin və qida maddələri içində qızıl mədəninə bənzədir. Bu bitki güclü təmizləyici təsirləri ilə qaraciyəri lazımsız maddələrdən təmizləyir. Yer kökü ən çox yayılmış tərəvəzdir. Ondan təzə və çiy halda kulinariyada istifadə olunur. Şirəsi çəkilir, tərəvəz konservləri və karotin istehsalı üçün istifadə olunur. Yunanlar və Romalılar tərəfindən qədim zamanlarda bu tərəvəz müalicəvi məqsədlə istifadə olunub. Qış aylarının şəfa anbarı hesab olunan tərəvəzlərin, xüsusən də kökün faydası o qədər çoxdur ki, insan gündəlik qida rasionunda az qala hər gün bu möcüzəvi və olduqca şəfalı tərəvəzdən istifadə etmək istəyir. Qan artımı və immunitet gücləndirici xüsusiyyəti olan kök suyunun mədə fəaliyyətində çox faydalı olduğu bildirilir. Tərkibində olan antioksidantlarla yaşlanmağı yavaşladır, artıq çəki probleminin həllində kalorisi aşağı olduğundan kömək edir, dəriyə təzəlik və cavanlıq bəxş edir. Həmçinin, ürəyi və bədəni qüvvətləndirməyə, öskürəyi kəsməyə, ürək xəstəlikləri və damar sərtliyinə də faydalıdır. Ürək böhranı və iflic riskini azaltmaqla, eyni zamanda bədəni zərərli maddələrdən uzaqlaşdıraraq qanı təmizləməyə yardımcı olur. Kök və kök şirəsi sağlamlığın qorunması üçün çox faydalıdır. Vitamin və minerallarla zəngin olan bu tərəvəz, orqanizmin mineral maddələri olan sutqalıq tələbatını tam şəkildə ödəyir. Kök suyunun faydalarını saymaqla bitməz. Qan itkisində və ya qan azlığında sürətlə qanın bərpasına kömək edən kök suyu, mədə və bağırsaq qanamalarının da qarşısını almaqda da çox faydalıdır. A vitamini ilə zəngin yer kökü, qaraciyər sağlamlığı üçün olduqca faydalıdır. Bədəndə olan hüceyrələrin yenilənməsini təmin edir, dəriyə parlaqlıq verir. Gözlərinizin hər hansı bir xəstəliyi ilə üzləşməsini istəmirsinizsə, kökdən daha çox istifadə edin. Kök həm də görmə qabiliyyətinizi yaxşılaşdıracaq. Kökün və kök şirəsinin insan orqanizmi üçün faydası bunlarla bitmir. Odur ki, dükan bazara üz tutanda kök almağı unutmayın.